Sonuncu videoda bir protonun saniyədə 6 vrosun 10 üstü 7 metr bölünsün saniyə sürətlə sağa gəlməsini başa düşdük. Sürətin qiyməti işıq sürətinin 1/5-dir. Əgər bu maqnit sahəsini keçsəydi, bu düsturda protona təsir edən qüvvənin qiyməti 4.8 vrosun 10 üstü -12 olacaqdı. Belə olduqda istiqamətdə sağ əl qaydasından istifadə edirik. Çünki skalyar hasildir. Başa düşdük ki, bu perpendikulyar olacaq hərkəsinə perpendikulyar olmalıdır. Çünki biz skalyar hasil götürürük. O daxil olduqda tam qüvvə aşağıya doğru olacaq. Nə baş verdi haqqında fikirləşin. Əgər orada aşağıya doğru gələn qüvvə varsa, onda hissəcik bir az aşağı əyiləcək. Sürət vektoru isə belə olacaq. Lakin bu hələ də maqnit sahəsindədir. Elə deyilmi? Yalnız maqnit sahəsində deyil hissəcik hələ də sizin video ekranınızın müstəfisində hərəkət etdiyi üçün maqnit sahəsinə tamamilə perpendikulyardır. Hərəkət edən hissəcik üzərindəki qüvvənin qiyməti dəyişəcək, sadəcə istiqaməti dəyişəcək. Çünki burada sağ əl qaydası tətbiq etsək, əlimizi bir az aşağı salsaq, aşağı əysək, onda baş barmağımız bu istiqaməti göstərəcək. Bu baş verməyə davam edir. Bu şəkildə bir az əyilir. Sürətin qiyməti heç vaxt dəyişmir. Həmişə maqnit sahəsinə perpendikulyar qalır. Çünki bu həmişə bu müstəvidədir. Lakin müstəb boyunca istiqamət dəyişir. Buna görə də sürətin istiqamətinin dəyişməsi ilə qüvvənin istiqaməti dəyişir. Sürət burada olanda qüvvə ona perpendikulyar olur. Özünü mərkəzə qaçma qüvvəsi kimi aparır. Zərrəciyə isə dairədə hərəkət etməyə başlayır. Gəlin baxaq. Statik mexanikada əvvəl öyrəndiklərimizdən istifadə edərək çevrənin radiusunu necə tapa bilərikmi? Bu olduğundan daha qorxulu görünə bilər. Mərkəzi qaçma təcilivə və çevrə radiusları haqqında nə bilirik? Mərkəzi qaçma təcilinin düsturu nədir? Bunu lap əvvəl fizika videolarının başında isbat etmişik. Deməli, mərkəzi qaçma təcilini sürət vektorunun kvadratı bölünsün çevrənin radiusudur. Bu Təcil olduğundan, əgər biz mərkəzi qaçma qüvvəsini bilmək istəsək, bu sadəcə kütləyə vurulsun təcildir. Bu, zərrəciyin yaxud sualdakı obyektin kütləsi vurulsun sürətin kvadratı bölünsün çevrənin radiusudur. Bu halda buradakı çevrənin radiusudur. Həll etməyə çalışdığımız şey budur. Mərkəzi qaçma qüvvəsi haqqında nə bilərək mərkəzi qaçma təcilinə nə səbəb olur? Deməli, bu maqnit sahəsidir və bunu başa düşdük. Bu buna bərabər olacaq. Ən azından bunun qiyməti bunun qiymətinə bərabərdir. Bu qiymət isə 4.8 vursun 10 üs mənfi 12 N-dur. Deməli radius, gəlin baxaq. Bu tənliyi hər iki tərəfin çevirsək alırıq ki, radius bölünsün kütlə vur sürətin kvadratı 1 bölünsün 4.8 vursun 10 üsti mənfi 12-yə bərabərdir. Ədədin nə olduğunu başa düşdük. Amma bu barədə narahat olmayacağıq. Hər iki tərəfi mv kvadratına vura bilərik. Anladınız ki, çevrənin radiusu protonun kütləsi vurulsun, sürətin kvadratı bölünsün maqnit sahəsindəki qüvvəyə bərabər olacaq. Mərkəzi qaçma qüvvəsi 4.8 x 10^-12 N. Radius gəreq metrdə ifadə olunusun. Çünki hər şeyin standart vahidlərini olmalıdır. Gəlin bunu tapaq kalkulyatoru götürək. Bura sabit funksiyanın yenidən faydalı olduğu yerdir. Çünki protonun kütləsi nədir? Bu mənim şaxsan əzbərləmədiyim bir şeydir. Lakin T85 üzərində olan sabitləri keçərək daha çoxuna baxaq. Protonun kütləsi. Bu elektronun kütləsidir. Bu isə protonun kütləsidir. Protonun kütləsi nəzərə alınacağı məşəybudur. Vurulsun sürətin kvadratı. Sürət nə idi? Hər saniyəyə 6 vursun 10 üstü 7 metr/saniyə idi. Deməli, saniyə kvadratına 6 vursun 10 üstü 7 metr/saniyə kvadratı. Bunların hamısı bölünsün mərkəzi qaçma qüvvəsi. Bu qüvvə maqnit sahəsi tərəfindən yaradılan qüvvədir. Bu 4.8 vursun 10 üstü -12-dir bölünsün 4.8 vur 10 üstü 12. Gəlin baxaq. Ümid edirəm ki, qəribə bir şey almarıq. Başlayaq. Normal ədəd aldıq. 1.25 metr. Təsəvvür edə biləcəyimiz bir ədəddir. Əgər bu istiqamətdə işığın sürətinin 1/5-i ilə gedən proton varsa, mən nə demişdim? İnduksiya 0.5 tesladır və onlar videodan çərə doğru istiqamətlənə bilər. Göstərdik ki, bu proton radiusu 1.25 olan çevrəyə gedəcək. Düşünə biləcəyimiz bir ədəddir. İnduksiy xətləri yük zərəciklərini çevrə üzrə hərəkət etdirir. Və bu bir neçə hallardan biridir ki, gördüyünüz şeylərə birbaşa tətbiq olunur. Məs televizorunuz, yaxud ən əsına köhnə televizorunuz, plazma olmayan, yaxud LED televizorlar. Kato şuanlar, bunlardan yararlanın orada əslində proton deyil, elektron şüonu var. Və maqnit. Televizoru söksəniz, hansı ki bunu etməməli olduğunuzu düşnürəm. Çünki özünüzə daha çox zərər verə bilərsiniz. Çünki orada partlayabilən vakum var. Amma mahiyyətçə elektron şüonsunu yayındıran maqnitiniz var. Bu həqiqətən sürətlidir. O, müxtəlif intensivlikdə ekranının tamamını skan edir. Və şəkil yaradır. Çox dərini getməyəcəyəm. Bəlkə bir gün televizorunuzun necə işlədiyini ilə bağlı video çəkərəm. Deməli bu üçlü hissəciklərinin yoğunluğun əyilməsinə səbəb olan maqnit sahəsinin bir tətbiqidir. Digər tətbiqi bu, əsərində hissəciyi çevrədə hərəkət etdirməyə faydalı olduğu bir yerdir. Oxuduğunuz siklotronlardır. Hansı ki, protonları götürüb onları çox sürətlə çevrələrdə hərəkət etdirib birlikdə əzirlər. Heç təəccüblənməmişsiniz ki, proton çevrədə necə hərəkət edə bilər? Bu, protonu tutub çevrə boyunca istiqamətləndirmək üçün bir şey deyil. Etdikləri şey budur. Onlar protonu müvafiq güclü maqnit sahəsinə keçirib elə əyir ki, proton təkrar-təkrar eyni sahədən keçə bilsin. Bunun üçün elektrik sahəsindən istifadə edirlər. Təcrübə aparmaq lazım olduğunu demirəm, lakin eyni cihazdan istifadə edərək sürətləndirməyə davam etmək olar. Çünki kollayderin eyni hissəsindən keçməyə davam edirlər. Yəqin ki, toqquşmalarını bu şəkildə görmüş olarsınız. Super kollayderlərə milyardlarla pul xərcləndiyini bilirsiniz və sonda bu şəkillərlə qarşılaşırsınız. Fiziklər yaxşı biz bu şəkillərlə çəkilirlər və hərəkət etməsinə görə bilirik ki, bu yeni hissəciktir. Əslində onların danışdıqları, bunlara nisbi sürətlə hərəkət etməsidir. Nisbi sürətlə hərəkət etdiklərinə görə müxtəlif sürətlə hərəkət edirlər. Kütlələri dəyişir. Lakin əsas fikir yeni öyrəndiklərimizdir. Onlar çevrədə hərəkət edirlər. Çünki maqnit sahəsi boyunca hərəkət edirlər. Lakin onların radiusları fərqlidir. Çünki yükləri və sürətləri müxtəlifdir. Bəziləri sola, bəziləri isə sağa hərəkət edəcək. Bu mümkündür. Çünki onlar müsbət və mənfi ola bilər f radius kütlədən asılı olacaq. Nə isə, sizi çaşdırmaq istəmirəm, lakin sizə göstərmək istədim ki, biz əslində fikirləri maraqlandıran fizikanı öyrənirik. Bəs əgər bu proton yox, 0.5 Tesla induksiya içində saniyədə 6 * 10^7 metr sürətlə hərəkət edən elektron olsa, nə olardı? Nə baş verərdi? Bu düstur hələ də toxunulmaz olacaq. Qüvvənin qiyməti yükdür. Lakin Protonun yükü olmayacaq. Bu elektronun yükü vurulsun. 6 vurulsun 10 üstü 7 metr böl saniyə vurulsun 0.5 tsn olacaq. Protonun və elektronun yükü arasındakı fərq nədir? Belə ki, elektronun yükü mənfidir. Əgər bu elektron olsaydı, tam qüvvə mənfi ədəd olacaqdı. Bu nə məna verir? Proton hərəkətində sağal qaydasından istifadə etsək, dedik ki, Ən azından proton bu istiqamətdə hərəkət etsə, tam qüvvə aşağıya doğru olacaqdır. Amma indi birdən biz yükü tərsinə çevirsək, mənfi üç olduğunu desək, eyni qiymət, lakin mənfi olacaq. Çünki bu elektronudur. Nə baş verir? Sağar qaydasına görə qüvvə indi bu istiqamətdədir, lakin mənfidir. Bu istiqamətdə bu qüvvənin eyni qiymətində müsbət olacaq. Əgər proton olsa O çevrədə bu istiqamətdə hərəkət edəcək. Bucurl gedəcək. Lakin əgər elektron olsa, çevrənin əks istiqamətində hərəkət edəcək. İndi isə qoyun sual verim. Bu çevrə daha sıx yoxsa daha geniş olacaq? Deməli, elektronun kütləsi protonun kütləsindən çox balacıdır. Radius isə kütlə vurulsun sürətin kvadratı bölünsün mərkəzi qaçma təcilinə bərabərdir. Kütlə kiçik olarsa, radius da kiçik olacaq. Elektronun yolu yuxarıya doğru Radius isə daha kiçik olacaq. Əslində onların radiuslarındakı fərqə səbəb kütlərindəki fərqdir. Lakin bu elektronun yolu olacaq. Məncə bu sizə də maraqlı oldu. Vaxt bitdi. Sonrakı videolarda görüşənəcəyik.